Hollywood aktyoru Van Damme'ın oğlu Christopher, piyanoçu Suada Hacızade ile evlənir. Bugün onların nikahı bağlanıb. Mərasim Azərbaycanın İstanbul Baş Konsulluğunda baş tutub. Van Damme da daxil, hər iki tərəfin ailə üzvləri mərasimə qatılıblar. Christopher 2-ci Qarabağ Savaşı dönəmində sosial şəbəkələrdə başladılan Qarabağ Azərbaycandır aksiyasının fəal iştirakçılarından olub. O, Suada Hacızade ilə də sosial şəbəkələrdə tanış olub. Prime TV ailəsi cütlüyə xoşbaxtlıq arzulayır. You want to come here? Let's do it.